Əməkdar artist Dilarə Əliyeva, qaynatası xalq artisti Vidadi Əliyev, qaynanası xalq artisti Elmira İsmailova və qaynı teleaparıcı Elçin Əlibəyli ilə birgə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyeva məktub ünvanlayıb. Nekomentazın məlumatına görə Əliyevlər ailəsinin məktubunda deyilir. Cənab Prezident, İrəvan Dövlət Azərbaycan Dram Teatrının yeni binasının açılışı həyatı və yaradıcılığı bu sənət ocağına bağlı olan bütün ailəmizə böyük sevinç bəxş etmişdir. İrəvanda böyük Azərbaycan mədəniyyətinin qorunması işində sizin fədakarlığınız tarixə düşəcəkdir. Bu adi bina deyil, Qərbi Azərbaycanlılarının sənət məbədidir və onun qurucusu sizsiniz. Dərin təşəkkürümüzü bildiririk.